Abşeron Xızı Regional Təhsil İdarəsinin tabeliyində fəaliyyət göstərən Sumqayıt şəhər 18 nömrəli Körpələr Evi Uşaq Bağçası əlamətdar günləri hər zaman yadda qalan edir və bu münasibətlə tədbirlər təşkil olunur. Elə onlardan biri də körpə fidanların ərsəyə gətirdiyi Qızıl Payız adlı bayramdır. Tədbirdə öncə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Şəhidlərimizin əziz xatirəsi bir dəqiqəli sükutla yad olunub. Uşaqlar payız fəslinə aid şeirlər, mahnılar söyləyib və müxtəlif səhnələr göstərərək tədbirə xüsusi rəng qatıblar. Şəhidəcək Füzuli, axtan Balacaların tədbirdə möhtəşəm çıxışları bir daha onu sübut edir ki, Vəfa Xudatatovanın rəhbərliyi etdiyi pedagoji kollektiv vəzifələrinin öhdəsindən layiqincə gəlir. Nümayiş etdirilən səhnəciklər bunun əyani sübutudur. Tədbir zamanı uşaqlar arasında intellektual və əyləncəli yarışlar da keçirilib. Təşkil olunan bayram tədbirində uşaqlar bədii tərtibatda payızın rəngləri, bu fəslin meyvə və tərəvəzlərinin xüsusiyyətləri, sağlamlığa və bədənin inkişafına xeyirləri, təsirləri haqqında məlumat veriblər. Belə tədbirlərin bağçalarda tez-tez keçirilməsi, fidan balaları sevindirməklə bərabər, həm də onlarda bir çox müsbət keyfiyyətlərin yaranmasını və inkişafını sürətləndirir. Bu bayram bir daha uşaqlarda ana təbiətə qayğı və sevgi hissini aşılayaraq, onlarda doğma Azərbaycanın füsunkar təbiətinə məhəbbəti gücləndirir. Tədbirdə 18 saylı bağçanın müdiri Vəfa Xudatatova, 52 nömrəli bağçanın müdiri Sədaqət Bayramova, 41 nömrəli bağçanın müdiri Rafət Şükürova çıxış edərək balacaların payız bayramını təbrik edib, onların bayram şənliyindəki çıxışlarını alqışlayaraq təşəkkürlərini bildiriblər. Şəmistan Fikrətli Valid Bəxtiyaroğlu, Bugün İnformasiya proqramı üçün.